Dəyərli müştərilərimiz, super təklif. Qanuni iki otaqlı, ikinci mərtəbə. Şəhərciyin tam girişində 90 min manat, 65 kvadrat metr. Qupça hal-hazırda əlimizdədir. Dövlət ipotekasına yararlı. Mənzilimizin girişi dəyişilib, seyf qapı qoyulub. Koridorumuzun genişliyini görürsünüz. Sanitar qovşağımız, yataq otağımız, mətbəximiz, qonaq otağımız. Mənzildə gördüyünüz bütün əşyaların hamısı qalır. Elektrik avadanlıqları da qalır. 65 kvadrat metr, 90 min manat. Dövlət ipotekasına tam yararlıdır. Şəhərciyin tam girişində indi isə keçirik qonaq otağına. Bu qonaq otağımızdır. Balkonumuz var. Balkon da plastiklə bağlanıb. Şkaf yığılıb. Şəhərciyin tam girişindədir. 5 mərtəbəli binanın ikinci mərtəbəsində Masazırda Qurtuluş yaşayış kompleksində mənzilimiz həqiqətən çox şirin mənzildir. Səliqəli təmir olunub. Bu da yataq otağımızdır. İndi isə keçirik sanitar qovşağına. Bu da sanitar qovşağımızdır. 90 min manat dəyərli müştərilərimiz. İnanın ki, bir neçə perdelkalar satırıq 85 minə, 87 minə. Yəni əla təklifdir. İndi çıxıb satışa tələsin. Sağ olun.